Bu günləri 24 iyun 2025-ci il gəlmişik Tovuz rayonunun Əyyublu kəndinə. Gördüyünüz bu əkin sahəmizdə maşallah olsun Sakata şirkətinə məxsus olan Şəmkir Aqronun təqdim etdiyi kələm çeşidləri əkilibdir. Burada gördüyünüz bu sahəmizdə Sveti F1 çeşidi 80-90 günlük olan kələm çeşidimizdir. Aprel ayının 17-sində işçilərimiz sahəyə köçürülübdür. Bugün də iyul ayının 23-ü, elə mi? 24'ü. Deyim sizə 67 günlük olan kələmin bütün formalarını göstərmək istəyirəm sizə. Maşallah olsun. İçində yığılası təkəmsəyləş kələmlərimiz var. Bax, bugünkü gündə də hələ bükümlər bütün işçilərdə eyni qaydada davam edir. Bax, maşallah olsun. Yastıq kələm, tarika kələm deyirlər əkinçilər arasında. Görsə bütün kələmlərimizin, işçilərin hamısını bükümlərini görürsünüz. Baba, çox gözəl, ideal bir vəziyyətdə, səliqəli. Gözəl, heç bir xəstəlikləri yoxdur, maşallah olsun. Bir dənə bükümün gözəlliyinə baxın. Oradan yandan da sizə göstərirəm, baxın. Yastıq kələmdir, baxın. Görürsünüz, baxın, yastıq kələm. Tareyka sortu deyirlər əkinçilər arasında bu sorta. Çox gözəl, ideal bir vəziyyətlərdə. Bıçağım var mı? Ver bura. Ver bura, bıçağını kəsəcəm.